Türkiyə Silahlı Qüvvələri tərəfindən İraqın şimalında həyata keçirilən Pəncəkilit əməliyyatı çərçivəsində 13 PKK terrorçusu hava əməliyyatı ilə məhv edilib. Bu barədə Türkiyə Müdafiə Nazirliyinin sosial media hesabında məlumat verilib. Qəhrəman Türk Silahlı Qüvvələrimizin axtar, tap, yox et şüarı ilə terrorçuların üzərinə dəmir yumruğuna indirməyə davam edir. Bölgədə bir nəfər də olsun terrorçu qalmayana qədər əməliyyatlarımız qətiyyətlə davam edəcək deyə paylaşımda qeyd edilib.